size haber vermek istiyorum. Rahmet. Большое спасибо. Хоть хороший, хоть плохой, но что-то есть. Не зря приехали. Yaxşı veya pis, biz elə belə gəlməmişik. Deməli bir xəbər var, doğru deyirsiniz. Yaxşı veya pis, bir xəbər var. Bir baldızın var idi ha. Hansı ki imişlidə getdin, yanında qaldın. Azərbaycana gələndə, ağalarla. Da. Ana Priyekova. Adı Güleyşə idi. Güleyşə. Hatırladın. Ana Priyekova. Ну, я ее не узнаю, если приехала. Мен sadece onu hatırladıram sənə. O vaxtlar onun evində qalmışsan. Hansı ki adını unutmuşdun. Да. Ну, начиналось. Ağalar sizə qədər iki dəfə evlənib. Siz onun üçüncü xanımısınız. Вы хоть 10 раз это мне вообще... Моему ребенку отец нужен. Пускай 10 раз женится. Sizden önce, Serdar'dan önce, sizin yanınıza gelen. Я это все хорошо знаю. Его жена даже ко мне в гости приезжала. Да. Ханымы size konak da geldi. Добрый человек. Она у меня месяц жила в Павлодаре. Bir, siz... У него вот это, от этой жены... Ağaların hayat yoldaşı. Bir ay geldi, benim yanımda da kaldı. Vallahi bravo. Bak, görürsünüz. Bizdeki sonradan uşağı da gelende zorla bura getirirler. Kişini koymur. Görürsün, bir ay yanında da saklayıptı. Onda bundan sonra evde demeli... onunla bağışlayalım. Eleyle üzgünüm. Muharibeye gitmeyin. Bəli, Azerbaycan'a gelip. Xanımlar biləndə ki, ağaların Serdar adlı bir uşağı olub, birinci xanımla ikinci xanım birləşir, kişini verir məhkəmiyə. Ağaları verirlər məhkəmiyə, ağalardan qisaslarını alırlar və ağalar həbs olunur. Həbsdən çıxdıqdan sonra nələr baş verir? Ağalar onun üçün plan cızan xanımlardan birini seçir. Niyə görürsən ay professor? Bu arada 31 Mart'ta Görənboy Medlife klinikasındadır. İndidən yazılın doktorun qəbuluna. Ay doktor, niyə gülürsən? Deməli... Siz qaydardınız mı? Baxın, ağalara bax ha. Ağalar, sizin dediyiniz ağalar, onu həbs elətdirən, o planı cızan qadınlardan birini seçir. İkinci həyat yoldaşı, yəni sizdən öncəki ikinci. Sizdə gəlib qalan, orada gəlib o bir ay istirahət edən. Onu seçir və həyatındakı hər kəsin üstünə xətt çəkir.